Son günlər Naxçıvandan gələn xəbərlər, habelə DTQ tərəfindən aparılan əməliyyatlar və həbslər gözləri Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Vasif Talıbova yönəldib. Yeni Sabah.az xəbər verir ki, 16 dekabr 1995-ci ildə Muxtar Respublikaya sədrlik edən Vasif Talıbovun ötən gün istifa ərcəsi yazması barədə mediada xəbərlər yayıldı. Maraqlıdır, əgər Talıbov istifa etsə, onun səlahiyyətlərini kim icra edəcək? Apardığımız qısa araşdırma nəticəsində məlum ki, 29 dekabr 1918-ci ildə qəbul olunan Naxçıvan Muxtar Respublikası Konstitusiyasının 30-cu maddəsinə əsasən Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri istifa verdikdə, səhhətinə görə öz səlahiyyətlərini icra etmək qabiliyyətini itirdikdə, müəyyən edilmiş müddətdə yeni sədr seçilənə qədər onun səlahiyyətlərinin icrası Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədrinin birinci müavini, o da olmadıqda müavini tərəfindən yerinə yetirilir. Bildirək ki, hazırda Talıbovun birinci müavini Azər Yadulluoğlu Zeynalovdur. Yeri gəlmişkən, onun Naxçıvanda Boz Kardinal adlandırılması haqda internet mediada xəbərlər mövcuddur. 31-ci maddədə isə Naxçıvan Muxtar Respublikası Ali Məclis sədrinin vəzifədən kənarlaşdırılmasından söz açılır. Belə ki, müvafiq maddəyə görə Naxçıvan Muxtar Respublikası Ali Məclisin sədrinin vəzifədən kənarlaşdırılması qaydası Naxçıvan Muxtar Respublikası Ali Məclisin daxili nizamnaməsi ilə müəyyən edilir. Xatırladaq ki, Ali Məclisə seçkilər hər il 5 ildən bir keçirilir. Ordubad, Kəngəri, Şahbuz, Babək, Culfa, Sədərək, Şərur rayonları ilə yanaşı Naxçıvan şəhəri də daxil olmaqla 45 deputat Muxtar Respublika Ali Məclisində təmsil olunur.